Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmşəkimizin qarşınızdayım. Yəqin ki, hamınız gördünüz ki, 8 yanvar 2021-ci ildə Azərbaycan Milli Elmlər Akademiyası, Amega belədiyədə orada. Oranın bir üzvqarası var da, erməni soylu, arvadı erməni Ramiz Mehdiyev. Qabaq seyir istisanı idi, qoca mazəliyində oldu. Balaca sıçan. İclas keçirdi və rəyasət heyətlərinin vitse akademikləri dəyişdi. Bir şey mənə maraqlıdır. Yəqin ki, bir çox izləyicilər mənim dediyimdən razı olacaq hamısı. Azərbaycanda 65 yaşına çatan müəllimləri, həkimləri, injinerləri tez bazar işdən çıxardırlar. Dilə davay davay, vaxtın çatdı da pensiya vaxtında çıx get. Bu nətər olur? Həmin bu iş, yaş həddi tək müəllimlərə, həkimlərə, injinerlərə mi aiddir? Bu Milli Elmlər Akademiyasına aid deyil. Həmin bu balaca sıçan Ramiz Mehdiyev ayın 8-i özünə yeni vitse akademiklər, mənlər, mavinlər seçib. Aşağı yaş 75-80 yaşı. Bunlar gücdən gəzirlər. Bunların yaşında elə sən başda olmağına Ramiz Mehdi. Meşədə palıd ağacı qalmayıb. Hamısı çürüyüb ya da oduna gedib. Yəni bizim bu boyda bizim professorlarımız, bu boyda bizim akademiklərimiz, bu boyda bizim cavan dosentlərimiz var. Nurjeli onları gətirib ora qoymaq olmaz. Qoymarsan axı. Çünki özün kimi şərəfsiz yığmağını ətrafa yığmısan. Çünki özün kimi Azərbaycanın qatı düşmənlərini yanıva yığmısan. Çünki özün kimi şərəfsizləri yanıva yığmısan. Çünki bu sənin qoca qvardiyandır. Çünki indiki yığdıqların hamısı Rus meyilli, Rusa dəstək olanlardır. Haçan bizim Azərbaycanın prezidenti İlham Əliyev sənlə Eldar Mahmudov kimlərlə bacaracaq? Hamdır ki, o da Ramiz Mehdinin oksigeni bağlanır. Haradan bağlanır be? Necmettin Sadıq'ın oksigeni bağlandı. Eldar Mahmudov'un oksigeni bağlandı ki, bu şərəfsizin oksigeni bağlansın. Ancaq Azərbaycanda İlham Əliyev və onun ətrafında hüquq mühafizə orqanları bizim kimi söz deyənlərin qabağını bağlayar ki, aşı eləməyin, dilinizi qarnınıza qoyun. Ramiz Mehdiyev hələm çox Azərbaycanı, Azərbaycan xalqını çox sürüyəcək. Mən ölü, əziz xalqım, siz diri. Görəcəksiniz ki, Ramiz Mehdiyev bir adam ki, pandemiya dövründə hikkəliyinə salıb öz nəvəsinə toy elədi ya. Kasıblar balaları bala döyür. Müəllimlərin balaları bala deyil, həkimlərin balaları bala deyil, orta təbəqəli ziyalıların balaları bala deyil, ancaq bunun nəvəsi nəvədir. Birdən qısır düşər ha. Bax, bundan danışmaq lazımdır. İlham Əliyev, səhv danışıramsa, qoy çıxıb mənə desinlər Maksud Mahmudov, səhv danışırsan, başından böyük niyə danışırsan? Niyə sən Ramiz Mehdiyevi, daha bir şey... Ondan biz özün də bilirsən ki, qatı düşməndir. Da Azərbaycanın qatı düşmənidir. Odur, Eldar Mahmudovdur, Necmettin Sadıqovdur. Niyə bunların bir dəfəlik kökünü kəsmirsən İlham Əliyev? 80 yaşında akademik neyniyə bilər? 80-75 yaşında gəlib ora özünə rəyasət etmiş üzvləri, atlarına pampes gelib işləyənlər neyniyə bilər İlham Əliyev? Neyniyə bilər? Deyin bilək, bəli, Atozun dövründə Atozun dostu olub, axsaqqal kimi hörmət edir, sağ ol, ana qoy, rədd olub, tutmadı, tutma. Ana rədd qoy, gedə oturub bağında da. Bunu da eləyə bilmirsiniz. Ada get cəhənnəm ol, Sevana da qızını bu istirahat mərkəzi var Yerevanda, Sevana, qoh məğrəbən oradadır. Bunu da eləyə bilmirsiniz. Bizim bu cavanların qabağını niyə qoymursunuz? Bu boyda bizim savadlı, savadlı professorlarımız, dosentlərimiz var. Niyə gətirib ora qoymurlar ki, hə, elm ocağında, Olmaz axı. Elmə qoca qurtları qoymaq lazımdır. Birdən cavanlarımız savadlı olar. Ancaq elə cavanları götür, icra başçısı qoy günən. Bir-iki ildən sonra yenə olardı köhnə jorolar kimi rüşvətxorun biri olacaq. Yenə Maksud Mahmudov
səhv danışır. Yenə Maksud Mahmudov düz danışmır. Nəyini düz demirəm? Ay əziz xalqım, nəyini düz demirəm? Özünüz evinizdə oturursunuz ki, heç olmasa bir ildə oturaq. Dövlətin maaşı həmişə bərəkətli olub, bunu hamı bilir. Xod 300, 500, 200, 700 dövlətin maaşı doğrudan da bilirsən ki, ayda gedib pulu alırsan da o bərəkətli olub. Bizim bu yazıq müəllimlər, həkimlər, injinerlər, ziyalılar heç olmasa bir il qoymurlar 65-dən 60 atlıya addasın. Tez yola salırlar. Nə var o yeri satılacaq ona görə. Nə var, nə var, o yerə bir özün adamlarını gətir qoysalar ona görə. İlham Əliyev, mən həmişə demişəm, sən 3 dəfə erməni ilə, 4 dəfə erməni ilə Qarabağ savaşını Türkün dəstəyi Azərbaycan ordusunun sayəsində uda bilərsən. Sən Qubadlımız, Cəbrailimiz, Şuşamız, Ağdamımız, Kəlbəcərimiz, adını çəkmədiyim bu 7 rayonu aldığımızda qaldıra bilərsən Azərbaycan bayrağını. İnşallah o 4 dənə Xocalımız, Xankəndimiz, Xocalənimiz, Ağdərəmiz orada da inşallah sən bayrağımızı qaldıra bilərsən. Bizim Azərbaycan bayrağını qaldıra bilərsən. Amma İlham Əliyev sən Azərbaycanda Ramiz kimi Erməniyev, Ramiz Mehdiyev kimi düzdür Erməniyev, Ramiz Mehdiyev kimi erməni meyilli, rus meyilli onların bayrağını yerə sala bilmərsən. Niyə çəkinirsən? Mən başa düşmürəm. Niyə görə Eldar Mahmudov kimlərdən çəkinirsiniz? Mən başa düşmürəm. Niyə görə siz Necməddin Sadıqov kimi bu boyda əskərlərimizi mühasisə güllələtdirir, onları ev dustaqlığında saxlayırsınız? Bu çatmır. Sizə ancaq o çatır ki, mənim kimi Avropada yaşayanlar kimi sözün düzünü deyən, bəli, söyüş söymək, mən özümək görə deyirəm, o deməli yaraşmır, hərdən ağızdan çıxır, analar, bacılar baxır, o düzdür. Amma yandığımızdan bu söyüşü söylüyor, o biri qardaşlarımız yandığından bu söyüşləri söylüyorlar. Ha, belə də olmaz da. 75-80 yaşında Ramiz Mehdiyev kimi şərəfsiz, Ramiz Mehdiyev kimi beqeyrət, Ramiz Mehdiyev kimi bir əyyaş, gətirir 75-80 yaşında ora akademik rəyəsitəyətlə üzvlər qoyur. Bu düzdür mü İlham Əliyev? Bax, gəlin bundan danışaq. Sağ olun, əzləyicilər.